Hər vaxtınız xeyir. Bu gün sizə yulaf sütündən nə hazırlamaq olar? O barədə video çəkmişəm. Yulaf əzməsi götürürük. Yəni, hər səhər yiyə biləcəyiniz yulaf sıyığı hazırlayırıq. Bir çimdik duz, yarım çay qaşığı ya şəkər, ya şəkər əvəz eləyici. Südümüzü yaxşıca qarışdırırıq və əlavə eləyirik. Yulafların üstünü örtənə qədər. İndi ocağın üstünə qoyuruq və pişməyini gözləyirik. Adətən qutuların üzərində yazılır neçə dəqiqə bişirmək lazımdır. Bişirirsiniz, kasanıza qoyursunuz, yanına da istədiyiniz meyvələrdən əlavə edirsiniz. Bu sizin səhər yeməyiniz. Gördüyünüz kimi çox asan hazırlanır və burada laktoz yoxdur. Sıyığımız laktozsuz və glutensizdir. İkinci ən asanlardan əlbəttə ki, axıtmadır, yəni blinçikdir. Blinçiki hazırlamaq üçün sizə deməli yumurta lazım ola bilər və yumurtasız da hazırlaya bilərsiniz. Gələn dəfə yumurtasız hazırlayaram. Yumurtanın üzərinə bir çimdik duz əlavə edib bir azacıq çalın. Bir az süd əlavə edəcəm. Daha sonra yenə süd əlavə edəcəm. İndi isə un əlavə edirəm və soda əlavə edirəm. Mən bugün tam buğda unundan istifadə eləmişəm. Siz istəsəz dügi unu, katan toxumu ununla istifadə edə bilərsiniz və ya qarğıdalı ununla istifadə edə bilərsiniz. Bunlar hamısı glutensiz unlardır. İndi sirkə əlavə edirəm. Sirkə əlavə edirəm ki, sodanı bir azacıq öldürsün və ya köpüşkənsin xəmirimiz. Bir xörək qaşığı da yağa ehtiyacımız var. Bitki yağı əlavə edirəm. Zeytun yağı olsa daha yaxşı olar və bir çay qaşığı katan toxumu əlavə edib bir az da südlə açandan sonra isti tavamıza boşaldırıq. Verdiyim ölçülərdən 3 blinçik alınır, amma orta boylu, yəni çox kiçik deyil. Rahatlıqla pişirə biləcəksiniz, heç də tavaya yapışmır. Yəni ki, qorxusu yoxdur. Əksinə, bütün blinçikləri bu cürə südlə pişirsəniz, tavaya yapışma söhbəti olmayacaq. Və səhər-səhər gördüyünüz kimi günəşin şüaları altında yeməyimiz hazır oldu. Çox tez və ləzzətli. Üzərinə də istəsəz bal, istəsəz hər hansı bir bəhməz əlavə edə bilərsiniz. Nuşucanlıqla yeyin. Sağ olun, salamat olun. Gələn videolarda görüşmək üzrə. Xudahafiz.